kanala abunə olmağı və bildirişləri açmağı unutma. Ağzın Bəbələr bilə. Nifrət edirəm bəbələrə, nifrət. Baby Yoda, yəni nifrət eləmsən, yəqin ki, o söhbət eləmiş səndən. Danışmışıq səndən Baby Yoda söhbətinə. Bu nədir? Aa, nəhəng. Gəl suya gir. Gəl suya gir, batıraq suda onu. Bomba at, bomba at. Gəl suda batıraq onu. Bax, bax, şeylər də artıb. Yanında adamlar da var. Ciddi sən? Ha. Bu deyə aburcinlər, görmürsən sən? Gözdə yox, qoy flare atım. Bir aburcu bur deməksən, aburcin deyir. Aburcin. Mən buna bir dəmə bomba atmalıyım, biraz. Aburcin. Gəldi, gəldi. Ay, silaha çaşdım, səhv götürdüm. Ay, elə belə burgendə, doğra maçetə ilə geçsin. Ay, daşım qutardı gözdə, blə. Qədər ki, burada tikdiyiniz şeyləri söhbən yətə fikir. Gəb! Burada əllər, qollar, başlar var, onu yandırmışam. Yaxşı eləmiş. O, bir daha yandırma onları. Yandırdım o şeyi. Ay, bülə. Onlar yandırmamalıydın, o qorumadı. Onlar yandırdınsa gələcəklər. İndi onlardan tapdik. Bu, harbi tapmıyor. Afsi bu gəlsinə deyərik hamı. Gəl daha hörüm çək. Gözlə, bomba yazam ya bunu, gözlə. Gəldi ta, gəldi ta. Ölün, mən gidim elə. Bomba adım. Aha. Mən də bombaladım böyründə. Onu bombalayacam gözlə. Bombalayacam qar. Bombalama doğruya qonu. Bir dəfə də bombalayım ondan sonra. Gözlə o xatan götürüm. Öldü, öldü, öldü. Mənim oxumdan sonra. Eşk olsun. Burada canımı itirəm mən. Amma burada balıqlar oradan çıxdı. Bu xiyar osurdu, o öldü hamısı. İki dənə. Üç dənə. Deyirəm də çox qalıblar. Gəl, kömək eləyəsən bəlkə. Sakin deyirəm bura. Aha, döyüş. Arxandan. Bu sönün ağzını. Bir şey deyim sana, maçete bunları tez öldürür. Allah bəb, indi deyirsən bunu. Sən öl, mən buna balta ilə yarım saada öldürürəm. Bozları. Ayda, fanar bilsəm ya qırmızı olur, qana boyanır ona görə. Də, bombalayacağım. Ağzına sönün. Bombaladın mı? Deyəsən bir kon getdi. Mən bir konda yandırırım. Yandırsan bombalayım. Yananda bilirsən də ölür, yaxşı ölür. Bizə lazım olduğu kimi ölür. Ha, onda mən də Yana-yana getdi bilə. Çıxdı ağaca harasa, yox, hə gözdə gəldi. Öldürəm, öldürəm. Gözdə səbr elə, bura səbr elə. Hey, suya düşdü. Suya burdadır, düşdü. Burdadır, burdadır. Şey düşdü bile suya. Buzi. Alov. Ölmür o. Allah katana lazım diye uzun bir şey lazım. Vura biləsəm ona. Nizeyle de öldürəm bir amı. Aborigen geldi korumağa. Elə bil anasını zadı qoruyur. Bir şey mi indirəm burada? Öldürdüm hə, öldürdüm blə. Amma bir dənə zirəyim vardı, o da getdi onun shotuna. Allah! Çıxdıq, nəhayət blə, neçə s... Qaralandı, mən bir də bura girən uğraşdı blə, Ay və nə qədəm süründü ya orada, zaten o maçetə götürdü, indi abara genlərdən qovma. Gəl, gəl tez ol save elə, gəl tez ol save elə, maqda gəlsin. Gözləyin, iclas eləməliyik. Tikmirik. Tikirik ya, iclas eləyirik sonra.
Əfsu. Atdım mən. Əfsu. Yeah, gözlüm mən də oturam. Hər öz üstə olma. Hə, bəylər, nəhayət 3 nəfər olduq. Bilmədiniz. Biz bir diplomat kimiyəm. Mənəm diplomatamıq, mən kostüm şalvarda oturmuşam. Siz ikiniz də kostüm var. Yo, yo, siz ikiniz də futbolkadasınız. Mən nəfər futbolçuyam, gözlə görüm. Qaqa, biz mainstreamli şeyikdə advokatıq. Nəysə. Anıq, mən gedirəm bura, cirsim şeyim qalıb orada. Kostüm şalvarım. Kostümüm ya qalıb burada. Otur, iki dənə səfir, bir dənə də şeydir, elə bil intervyu götürürsən, yamıq, təzə işçidən. Lə, ətəb, özdə Hindistan yox şiirə adam. Mən də elə oxşuyuram, hə, mənim də sifət belədir. Yox, amıq, sən keçərsən bu dəqiqə. Mən bu dəyişilmişəm, mən eləydim. Haa. Mən eləydim, mən özüm görəmirəm. Qaqa, tipik Hindistanlı düşün, Pakistanlı Hindistanlı. Hello, my friend. Gəl, deməli bu bizim, Mag... Heç nə bilmir. Aa, gəl burada balta var, Maq sağa saxlamışıq. Mən onu götürdüm, sonra dedim, maa suya siz götürmüşəm. Hə, yox, götür, sağa verir, onu üzərdə bildik biz. Ayrıca varındır, verib döcə. Tak, maa elə gəlir ki, ev nəsə çüçüd qırılıb. Bağışdı. La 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 la. Ay, nupa qədi bilə. İyi, iyi, iyi. Kövrəldim yamıq. Gözəl. İndi bura iki dənə şey eləməliyik. Bir, sən ev qoy. Babar. Mən də başqa bir şey qoyacam. Mən də bunu qoyacam. Mən də dururam eləcə burada, hə. Mən də baba bunu qoyuram. Və yaşıl rənglə buranı işarələyirəm ki, bura mağaradır. Ay sağ ol, girdi. Uğurlu, xeyri uğurlu olsun mağaracımız. Sizə xəbərdar eləm, burada bir dənə mutant var. Bütün hər yerdə div təknələri axışsınız, yoxlayın. Çünki Afrika. Gəlin, gəlin. Girdim. Nədən odur? Getdik, səfirlər girir birinci. Ayda. Aha, yeni işarə gəldi. Burada şey var, müasir balta var burada, sadə deyirəm nə var. Müasir balta var burada, xərtə var, kompas var. Bir də kaset var. Təzə mahnılar. Təzə mahnılar. Aha, üzəyirin mahnıların kaseti. Ən vacmaları, ən vacını, ən xüsusi. Subox yandıraq, yoxsa yandırmaq. Burada yandır, yandır, yandır sən. Və göydə asılan adamlar olacaq burada çoxlu. Nə gözəl. Mən işi başa düşürəm. İçki haradan çıxdı burada, mən tapam. Hə, olur. Və yaxşı baxın dip təhnələrə hər yeri. Qır bunları, burada palsa var. Yandırmaq üçün parça lazımdır, çubuq bir də. Tak, sol tərəf. Ha, bura gözlə, buranın gözlə, hə. Bu başqa mağaradır ki. Burada mağaralar bir-birinə bitişir. Ay bülə, sağa sola hər yeri bölünürük. Ay bülə, yemək idi, bu nədir bu? Mağara. Bu, kask var. Pul. Taxtadır o. Mağara şey tapdım, aşağı düşməyə ip tapdım. Deyəsən, nəsə gördüm. Birinci siz çıxın yuxarı. Amma dərinə düşməyə ip tapdım. Ay bilə, burada da keçidlər çoxdur bu mağarada. Dərinə düşməyə ip tapdım. Harada? Dərinə düşməyə. Gəl birinci, bilə, mən başım qarşıdı, inə nədir. Gözlə, sağa gedək. Çox çıxışlar var. Sağa yoxsa sola, seçim eləyək. Sola gedək, sağa. Mən deyirəm, gəlin, bir aşağı düşəyəm. Gəl, yaxşı, aşağı düşəyəm. Yaxşı, sən deyəm. Bir dəqiqə, bu haradır, la. Bura aşağı deyil, amma ib yox. Başqa yerdə, ha, ib yox. Buna da la. Nətirə edirsiniz siz? Kontrol, amıq. Pup. Big Lighter'ın qazı qutarmır bu oyunda. Kimdəsə zəhərli meyvə var, zəhərli meyvədən 2 dənə istəyirəm. 2 dənə meyvədən. 2 dənə var məndə. Ver, elə ikisini də ver. Yarasalara baxın. Allah. Yuxarda. Şiverin yarasıya. Bu nədir, burada yer var. Babaş. Babaş, bura gəl. Babaş, gəl bura. Aa, yer var burada. Babaş, bura gəl. Çox yer var burada. Maraqlı gəl, bura.
Gözdə gör, mara gedirə, babaşın da ancaq gedir, yaxşı. Qanlı poxludur. Gəl, gir, yaxşı gəl. İfran yuxarı qalxır. Qaqa, itirmişəm sizi, gözləyin, qaydın, gözləyin. Uy bə, 100% burada nəsə var ha, 100%. Ha, tapdıq nəsə. Gözləyin, gözləyin, getməyin. Mən tək qoyma burada. Bu nə idi? Kompas tapdım, kompas tapdım. Harada? Xəritəni də tapdım, xəritəni də tapdım. Əlasan. Burada şokolad var uşaqlar deyəsən. Gəl yuxarı xəritə ilə kompas götürür yerdə. Vəxtim var ki, gələn kimi xəritə kompas tapdım, burası görürsən. Başqa nə idi, başqa nə var? Dərman. A, xəritə var məndə, xəritə var məndə. Hamı da var. Rüce hamı da var, rüce hamı da var. Nədən sizə baxır evan ha? Mı düyməsi? Sat sprey, sat sprey, gəl götür mu abi. Amma bir şey deyim, xəritə boş, amma bir şey deyim, xəritə boşdur. Elədir brat. Götür, sat sprey, götür. Hədə biz gəldikcə şey olur o. Mark, sprey götür, super şey. Nə var isə süpürmə əmirmişəm. Saçlı muzluya bilirsən. Gəl yuxarı. Yo yo, yuxarı çıxışdır, yuxarı çıxışdır. Görürəm burdan ışığı. Gəl, baxıb sən olur ama. İşıqdır, işıq. Amıq, bəyək yuxarı çıxıb tapdıq xərtlərim, daim yuxarı vaya. Amıq, putana ışığı görürəm burdan, çölə çıxışdır, çölə, çölə, çölə. Madələ, gəl, çölə. Gəl, onda bir dəndə ox bura qoy, işarə bura qoy, çölə çıxışı da bilər. Düşə bilərik, yəsə işdə. Yaxşı, çıxıram onda, siz aşağı düşün, gəlim. Biz içəri qoyamırıq. Hə, baba, bu, bunların... Bura bizim evimizin yanı, daha sarı evin yanı. Hə? Ay, bilər, nə səbəb biz burada olmuşuq, bilsən sən. Gəlin. Gəlin, düşdü aşağı. Gəl. Gəlsə. Eşdim mən, əsəbdim. Yaxşı. Nə qədən pasajır tapmışıq, hə? Qısaca, nəşət et bu. Ay bilə, mən xəritənin altına düşdüm. Ona nə məkdə? Xəritənin altına düşdüm. Başa düşmədim, ona durulan şeydən mənə yəsə. Aaa! Aaa, bax, tekstur işdəli. Bilə, düşürəm sonsuza qədər. Bütün bütün adam, bütün hər yeri gördüm bir şey. Baqdır. Oyuna girə çıxıb təzən girəsən tə. Harada yandırmışdın biz tonqalı? Qalaqda. Oh! Aa, burada qapı da var. Xərcəni tapdım, amma kompo sardadır bəs. Girmək istəsən? Əlbəttə ki. Girək. Qapı, qapı. Kəndir, şəkil. Bir pox yoxdur, hanı şəkil? Tapdım hər şey. Rəhətlənmirik. Nəcə burda heç nə yoxdur belə? Niyə olsun ki? Niyə olmasın ki? Çünki artıq taxta qırmışam bura. Hə, tapasan adam yoxdur, öldürməmiş. Öldürmüş də doğrusu. Burda bunların sümüyünə kim götürüb ki? Bəlkə bu götürür. Mən gəl, buradan sümüyü götürməmsən. Ayqın, nə sümüyəm, bura birinci dəfə yemək. Onu öz-özünə qutarıb sümüylər. Oy. Belə şeylər də olur, səhv. Mən götürməmişəm ki, amıq. Bir dənə sümüyüm var. Demə deyirəm, niyə belə olub qas? Nəm, valla. Yemək istəyirsəm, qoyum. Əslində, pis olmaz. Ala. Kərtən, kələ bilə. Mən də qoydum. Ay, o, bura deyildi. Yoxsa, buraydı. Yuxarı çıxırdı, xarası yadındadır. Bura yox, bura yox, bura yox, bura yox. Ay, o, buradır. Bura qalxmışdıq. Ay, buradır, buradır, buradır. Ay, yox, başqa yerə. Mənə aşağı düşməyə Qaqa, dəqiq, aşağı düşməyə ip görürsən orada, tapsam mədindən gəlim. Ə, burdadır. Yadındadır, biz burda hələ səsim verirdik, sağa gedək, sol gedək. Bildim, aşağı düşməyə ip var, gördünüz aşağı düşməyə ipi. Olmalıdır, çünki biz buradan getmişdik, gəl bura. Bilmirəm, mən babaşın arxasıca gedirəm. Ay babaş, bura gəl, bu tərəfə. Qaqa, tap, aşağı düşməyə ip tap, sağır. Oh, oyuncağın başı. Başı. Başını tapdıq. Videonun adını da elə qoyursan ki, başını tapdıq. Ay bilə, abuşlar. Və yekə də burada olmalıdır.
Amma getməyə çünki bura burada deyil. Siz səsiniz də o. Getmə, getmə də dedim gəl. Döydülər canım getdi. Qaç, qaç. Yıxıldım mən. Yıxıldım mən bilə. Qan ağlayıram. Yenə yıxıldım. Birini öldürdüm. Kimsə işıq vurdu mənə, hə. Qaç ortaya. Sonra birini öldürdüm. Gözdün, hə? Bunu, sən səndə girişdin, gəl bura. Məni bunu belimə götürdüm. Bunu tutulayım. Ayda. Gəldi biri bura. Mənim də qorumam getdi, eb yox. Mən döyərəm işte. Elə gəl gəl məfədə. O qabaqda idi, oranı gəlin gəlmişim bura, gəlin bura. Gəl bura. Öldürək. Gəl bilə, təntidin bir anlıq bilmədim nağaram və maçeti ilə vuranmadım. Götürək bədənəyi. Haradasan babaş? Ay gəl qabağa gedək də gəlmişkən. Yox, yox, onu mütləq götürməliyəm mən. Ay götürəcəyik də amıq, mağara bir-birinlə bağlıdır burada. Mən bunu niyə bir-birimə götürdüm? Mən heç birim nağara. Haradasan, bax babaş. Mən ortaya gəldim yenə. Çöplər var burada çoxlu. Dəli olacaq məfəqa. Kaset tapdım, gəlin götürün. Anı. Götdüm, götdüm. Dəqiq səsi. Sonra sizi gözləyirəm. Aşağı düşdünüz? Hə, yox, zora bura da deyil, bura da deyil. Amma keçid var, bəlkə nəsə sizə boşa tapıq. Aşağı düşdüm mən də, gözləyin, hə. Ay, bülə, içinə pox olmuş müasir balta, nə qədəm düşürəm, hə? Ay, bülə, nə qədəm düşdüm? Hə, hə, orada, haradan düşdüm, haradan düşdüm? Ay bilə, nə qədəm düşdüm? Qalq yuxarı, çiçliyinə qalq yuxarı, bax çiçliyinə. Gəlin, tapın. Çoxlu butlar var su içində. Haradan gəldi? Mən sizin arxanızda gəldim, gördüm ki, yox bilə, ora deyilmiş. Haradan getdin? Tapın da mən adımı. Qudurram ağzından köpü çıxır, haradan getdin? Amıq. Gör, mən ardayam, mənim adımı gəlin. Əsas yerdən gəldim. Tapdım adını. Adını gəl bura. Ləhniri oyuncum, tez oldu deyə görəm, harada sağ. Yaxınlaşırsınız, gəlin. Aha, maq yaxınlaşır deyəsən. Aa, tapdım. Ay, sağ ol, maq gəldi deyəsən. Aa, bütünə mi? Hə, kəndir var. Şimdi bayaqdan bunu gözləyir ya. Deyirəm, axı, kəndir var. Gördünüz, axırda yenə də mən belə. Sox bilmə. Bilmə. Götürdün baltanı? Yox, amıq, illə düşmüşəm aşağı, bilmirəm nəyə var. Butlar var çoxlu. Mən burada yadımda da şey gördüm, çoxlu şey gördüm. Ah, gəldim gördüm baltalar. Uy bilə, sklatdı ki bura. Ay, nə qədər düşdük? Dinamit. Balta. Balta. Ay, nə qədər düşmüyorlar? Balta bilə. Skot. Su, ay, sklat de bilət bura. Sabahın xeyr bura. Oh, sen adamları vurgur. Skots, bля, sok. Oxlar var, ha, oxlar. Dinamit. Qırın, hər şey qırın. Kitab, bля. Kraska da bu nədir? Kraska tapdı, İçalat... qırmızı elədik. Suya aborjinlər bizə işləməyəcək, qırmızı elədik. A, bu nədir bu yer, burada çoxlu, dinamitdir? Dinamit, yıx, bacardığın qədər yıx bülə. Sumqaya siz doldurun, sizində sumqa var. A, bilə, heyf ki sumqa yoxdur, həqiqətən, aparaq dinamit sumqa. Sumqanız yoxdur, kaset tapdım, VHS. Amma götürmək olur. Əndi bizə paltalarınızı falan qırmızı. Baxın baltaya bizə, amma başqa, gəlir o baltanı, o. Xeyri yoxdur. Bu, deyə burdadır, burad.
Əslində belə baxsaq, belə baxsaq, nəyə gəlmişdiksə yığmışıq hər şeyi. Düzün deyə, hə, belə mayasını çıxartdıq. Mayasını çıxartdıq əziyyətin. Yox, yox, gəzmək lazım. Gedək seviyyə gəzək. Məndə anatomik şey var burada. Gedək deyəndə gözlə. Nə bacarısı götürün qaqan. Sev eləyəsən. Kömək eləyin tikməyə. Mən də tongal yandırım ajan. Sev eləyim burada. Qəşəkcən öz. Sizi tongal yandırım. Ay bilə, nəhayətdir, nəhayət. Dinamitin yanında gör. Tongalın yersi. Mən yemək şey, abi, sev eləyik, yoxsa şey eləyik. Yatar. Dayaq yemək, hiç deyək. Ay bir dinamit, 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 yandı partladı qaz. Ay bir nə qarı? Partladı, partladı. Dinamitin yanında tonqal qalmaq yaxşı fikir deyilmiş. Bir dəqiqə partladı o. Hə, görmüsən ev dağıldı. Dinamitin yanında tonqal qalmaq yaxşı. Mənə deyəsən dolundu, heç nə olmadı. Nəysə. Tongal qaldım ki, yemək yiyim. Tak, gözdə yaxşı fikrim var. Ay, yox. Heç nə olmadı axı. Yaxşı qutardıq. Getməyində qoymaq yemək yiyim. Baba, şahını. Bomba caldıram. Məndə icə yer yoxdur bombalara. Bomba da caldıram. Yox, dinə ağzımda. Ən güclü balta deyə. Mən buna geçmiş deyim. Ən güclü baltadır, prosta ki, ağırdır sürəti. Hə, onu quş lələlərim varsa, quş lələləri ilə bax. Hə, biz indi yuxarı çıxarız. Quş lələyi çox da effekt verməyəcək ki, hə. Siz ki, belə dağ yatdınız yoxsa yox? Yatmadıq, partladı. Mən save elədim amma. Hə? Bu, bilsəm nədir bu mağaran adı? Asılmış barmaqlar mağarası. Arın axıqladı. İndi deşi var, deyə o deşiyə keçik, rəyin. Ətağı alqaşlar mağarasıdır. Buradan düşürdük suya. Ha. Gəl görək nə var, nə yox. Yaxşı bir şey olsa qaydarıq. Mark, sən gözlə, səndə rebrizer yoxdur. Sən girmə suya, düz deyil. Girmirəm. Yuxarıdan lan. Sən fırlan da oralarda, görün nə var, nə yox. Ə, yox, içəcəm birdən. Yox, teşnə burada, qalx. Məncə dərin bir şey olacaq burada. Yox, teşnə. Burası quyudur. Dəyən, gözlə, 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 taktika, bura, taktika. Mən bıraqdan... Flair, mağaranın künclərini tapmaq lazım, bəbiş gəlir. Bəbiş kimdir? Bəlkə dinamit atıq. Bəbişlər gəlir, burad. Gəldi hörümçək. Mənə bəbişi, o şey var. Oy, bilir, ne bilir? Hörümçək gəldi. Belə gəldi, ucaq. Başın... Tak, yandırıram, döyürsüz, həmişəlik kimi. Bomba atıram. Gözlər, hə, bomba at, sonra mən yandırım. Atdım, atdım. Bu nə damıq, bu niyə belə tutur şeyi? Amıq, mənim əlim xarab oldu. Niyə? Əlim qırıldı, sən öldün. Mən öldüm? Əlim qırıldı. Mən öldüm, ey. Sağ ol, ölmüşəm mən. Ədirildəyik, narahat olma. Eyni basma sən, eyni basma. Bələ Molotov yandırıb atırlar. Qaçın, bomba qoydum. Ay, belə s**q ağzımızın içinə girdi, gəldi. Bir nə mən atdım. Bayaqda Molotov yandırmamış atıram, ey. Sö, sö, öləcək, öləcək. Elə? Ya, özümüz öldürəcəyik. O xatanı götürüm, gözdə qoy. Ay, beynə yandırmamış atıram, elə bilməsəm. Müasir o xatan çox şeydir. Nə? Meşdəmək olmur. Niyə? Meşdəyə bilmirəm mən. Öldü. Öldü. Bəbişlər də vuraq, fəsio, bu mağaranın şeyi odur. Yox, müasir o xatandan ölçəmirəm. Prisiyel tutamırım. Onda ox mənliydi. Ha, fəsio, vurdum indi. Dedim axı öldürəm o xatı, bəbişləri.
Bir də zəhmət olmasa oxlarımı götürmə. Adamda ox yoxdur, qınama. Ha, bəbiş, bəbiş, bəbiş. Oy, təpi ya. Bir dənə də əyğı var belə, onunla da təpi qoy deyim ha. Gör də necə loxsa. Bəbələr nədilər, başa düşmədim heç. Bunlar aborjinlərin uşaqlardılar, bunları. Bəbişlər bilsəm nədir? Unitaza 31 çəksən e. Bax, gəl kanalizasiyada onlar yer. Hamısı yığılıb bu adaya. Yığılıb qalıb hamısı. Yəni bunlar mənim uşaqlarımdır. Hə, brat, adam öz günahlarını təmizləməlidir. Öldürməyin. Siz niyə mənim oğlum? Siz niyə mənim uşaqlarımı öldürdünüz? Təhcə sən uşaqlarım. Uşaqların, uşağına niyə yaxşı tərbiyə verməmişsən, bizə hücum eləyir? Qəqiqdən ki, bu çoxsu mənim uşaqlarım. Yox, sən uşaqlara niyə tərbiyə verməmişsən, bizə hücum eləyir? Demişəm, bana dayı gəlir, dayı idi. O, olur, ey, papa. Dayını qucaqla zaten. O deyirlər, ey, papa. Əmiyə söy, əmiyə söy. O, o. Bir dənə o şeydən ötürü nə qədər flame işlətdiyə və ya. Amma taktika ilə oynayanda elədir də, nə bilmişdin. Amma mən yeyə basındım, niyə işin işləmir? Alkohol götürmək istəyirəm. 18 yaşım var, ver. Kaset tapdım bir dənə də. Abinə bax, Molotovdan bircə dənəsi qaldı. Yandırmayıb atırdım özdə. Kaset tapdım, bəylər. Ay, yenə... Hardan, hardan? Küncə tərəf gedin. Bax, burada benzin var, Mak, benzin də götür. Bircə dəqiqə. Benzindir, sxemdir, bunlar hamısını götür, vacib şeylərdir. Biz də qutaracaq bunlar sonra. Hə, düz deyir, siz gəlin. Ürəyim yəsə Half-Life oynamaq istədim. Qısaca, hamınız gördünüz də Half-Life, Alex-in. Mənasızdır, illərlə çıxarmayasan, sonra çıxardasan şey kimi. Bax, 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 Septim, səni öpmək istəyirəm, çünki internetdə mənlə razılaşan yeganə insan... Mən də razılaşan, qoy Half-Life-da, pisdir. Deyirəm, Ay ki, pis olduğunu heç kim demir, prosta ki, illərlə çıxarmırlar nə isə Half-Life haqqında. Sonra çıxardanda da götürüb VR üçün çıxardılar. Bilirlər ki, cəmat zorla da olsa alacaq VR-ı sırf oyunu oynamaq üçün. İt kimi fanatları var oyunun. Təhcə o yox, təhcə o yox. Bir dənə də bilsən nə var? Həbə elə. Cəmat 15 il, yaxşı 15 yox, 12 il, 12 il davamı gözləyir. 12 il sonra da Midquill çıxardı sən. Hə, orta bir şey. Nə dedin? Midwell? Midquill, yəni var sequel, yəni... Var prequel, var, var sequel. Bu da var, bu da Midquill-dır, çünki birlə ikinin arasıdır. Amma niyəsə cəmat prequel deyir, prequel deyir, məncə Midquill deyir, lazımdır. Elə söz var, sən canım, Midquill-dir nə? Yoxdur, mən uydurmuşam özündən, yəni ikisinin ortasındadır. Yaxşı, prequel. Niyə qalxdınız siz? Biz qalxmışıq çoxdan, biz burada fırlanırıq. Yəni mən ona səbəşirəm ki, belə... Cəmat bu qədər gözləyir, siz də belə bir şey... Cəmat da şey deyək, xoşuna gəldi cəmatın. Ay, hava qaranlıqda ki. Haa, yatmamalıydıq da, çünki günüz yatdıq. İndi də yataqda. Yata bilməliyik indi. 100%. Belə, nə poxuylamışıq biz. Hər şey gözləyir, mənim rejimdir. Tak, indi evləri mən müəyyən eləyəmirəm. Ay, damağaradakı evi dağıldı, hə. Aborigen gəldi ardasa. Gəldilər. Anı? Gəldilər. Cumacaqlar. Bir dəqiqə hard qoyursunuz, yoxsa medium? Normal. Onu qaçır bizdən. Ağaca çıxdıq. Gəl, gəl, gəl. Hə, Hansif. Bilirsən? Ya, sarıya, sarıya, hə. Hə, çünki mən itirdim. O qədəm çox ev var. İzləyim mən amına. Toxumları yığın yolda. Ə, toxum aydı, amına qoyum. Aloe vera, bələ. Necə tapdı, nə olmuşsa? Tapmadım, prosto yadıma çıxdı, sokun adıdır. Bura qoydun sən bir vışdıqdan, vışdıqdan. Nədən? Xətta. Bura qoymuşam, hə. Dondu, nəsə yükləmdi məndə. Nəcə bir şəs gəlmir, Allah qabağımıza şəs çıxmır. Aha, deyən kimi ha. Özdə neçə dənəsi? 1, 2, 3. Yan gəl, yan gəl, yan gəl.
Yenə. Qadağımcı görsün. Əvrəm. Ödülürüm. Mənim üstümə üçü birdən qaçır. Yox, dalaşmayın. Prosta çönün gedin evə. Mənim canım şey yoxdur. Mağ arxada qaldı, düz deyir. Gəlin kömək edeyim, mən tək kömək et. Abilə, bir dənə mağara girişi. Bir dənə mağara girişi. Qor məni. Gəl direk sinə. Gəl girin mağaransına. Mağ, gəl bura mağaraya gir. Çalışıram. Aborigenlərdən düş mağaraya gir bilə. Aşağıda da var elə. Mənim kimi gürlər özü. Sən görüşü heç nə tata bilməz. Amma bu mağara bir sənə qadı. Hara? Aşağı düşən bilər olar. Olmuşuq biz burada mələ gəl. Yoxsa yox. Yox ola yox. Hə, olmuşuq. Bek, onlar aşağı düşən bilər. Olmuşuq, paslı baltan... Yox, olmamışıq. Amma incənəz olduğumuz mağaradır.